Bəzən həqiqəti susturmaq olar, amma həqiqətə ehtiyacı olan xalqı yox. Elə buna görə də Xalq TV YouTube kanalı yenidən sizlərlədir. Bu sadəcə bir YouTube kanalı deyil. Bu səsi eşidilməyənlərin platformasıdır. Marketdə qiymət etiketinə baxıb səbətindən nəyi çıxaracağını düşünən insanların, aptekdə dərmanla çörək arasında seçim edən ailənin, iş axtaran gəncin, sabahın nəslini yetişdirən valideynin, haqqını tələb edib səsi eşidilməyən hər bir vətəndaşın tribunasıdır. Burada ölkədə baş verən haqsızlıqlar, ədalətsizliklər, korrupsiya, rüşvət, insan hüquqları ilə bağlı müzakirələr və cəmiyyəti narahat edən bütün məsələləri faktlara söykənərək işıqlandıracaq. Biz kiminsə tərəfində deyilik. Biz həqiqətin tərəfindəyik. Hakimiyyət dəyişə bilər, müxalifət də dəyişə bilər. Amma xalq qalır. Xalq danışanda həqiqət susmaz. Xoş gəlmisiniz Xalq TV YouTube-a. Sizinlə İmaməddin Rəhmanovdur. Biz başlayırıq.